Hər vaxtınız xeyir olsun. 4,2 sot torpaq sahəsində kubcalı 4 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev qeyd etdiyim kimi 4,2 sotdan inşa olunub, 4 otaqdır, sənəd kubcadır evin və torpağın. Hal-hazırda tamamlama işləri gedir, hazır şəkildə təhvil veriləcək. Həyətə girişdə sanitar qovşağı, həyət qapısı jalüz qapıdır. Ağac və gül əkmək üçün yerdə saxlanılır. Qarşısında eyvanı da var. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,30-dur. Solda mətbəx yerləşir. Eyvana çıxış var, yer üstü poldur. Evin yerləşmə yeri Buzovna Alballıqdır. 186 nömrəli marşrut evin yanından keçir. Hal-hazırda da evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Sol tərəfdə bir otaq. Dəhlizin sonunda solda ikinci yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Üçüncü otaq. Və girişdə sağda isə qonaq otağı. Pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. 4,2 sotda inşa olunub, 4 otaqdır. Yerləşmə yeri Buzovna Alballıqdır. 186 nömrəli marşrut yolunun üstündədir. Ətrafı da yaşayışdır. Evin qiyməti 140 min manat, sənədi kubca. Qiyməti yenidən qeyd edim, 140 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Əlavə sualların üstündə nömrə ilə əlaqə saxlaya bilərsiniz. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Qiymət 140 min manat.